Salam aleyküm, hər vaxtınız xeyir kanal izləyicilərimiz. Mən sizə Hövsanda, Hövsan bağlılığında 5 sot torpaq sahəsinin içində 3 otaqlı, sənədləri paket kupçu olan tam təmirli həyət evi ilə tanış eləməyə gəlmişəm. Dostlar, evimizin həyətinə tam təmir olunub, 1-2 maşın rahatlıqla daxil ola bilir. Buranı gördüyünüz kimi bağ yeri kimi saxlayıblar, yəni ağac əkməyə saxlayıblar. Evimiz 5 daş kürsülüdür. Evimizin ön və yan tərəfi gözü letni balkondur. Yay balkonudur burada. Buranı gül çiçəyi, ağac əkməyə saxlayıblar. Gördüyünüz kimi həyətimizi göstərdim sizə. Həyətimizin qapısı ağıllı qapıdır. Yəni ağıllı qapı, jalüz olan qapıdır. Daxil oluruq evimizə. Salam aleyküm. Dostlar, qeyd edeyim ki, evimiz polu gördüyünüz nə var, hamısı isti poldur. Buyurun, baxın, geniş koridordur. Tam təmirlidir evimiz. Buradan daxil olan kimi. Burada bir yataq otağı. Burada ikinci bir yataq otağı. Buyurun baxın. Burada evimizin sanitar qovşağı. Aksesuarlar quraşdırılıb. Burada vanna üçün yer qoyulur. Burada dostlar, kladovka inşa edilib. Bura paltar yuvanı, yəni kombi yerleştirmək olar. Burada isə böyük bir qonaq otağı və mətbəx. Buyurun baxın. Şəxsən mənim bu proyekt xoşuma gəlir. 3 otaq. Buradan çıxırıq, yenə çıxırıq evimizin balkonuna. Burada evimizin kombisi yerleşir. Buyurun baxın. Evimizin yanına, arxasına rahatlıqla keçmək olur. Buyurun baxın. Dostlar, yenə qeyd edirəm, evimiz paket kupçadır. İpotekaya yararlıdır. Evimizin ümumi sahəsi 130 kvadrat təşkil eləyir. Həyətimiz də 5 sotdan ibarətdir. Dostlar, qeyd elədiyim kimi evimizin yanına, arxasına rahatlıqla keçmək olur. Burada da həyətdə əldamı və sanitar qovşağı inşa edilib. Dostlar, evimizə 135 min azeyn deyilir. Real alıcıya indirim olacaq. Bu arada kanalımıza abunə olmağı unutmayın ki, yeni çıxan videolarla ən birinci siz tanış olasınız. Satışda 1, 2, 3, 4, 5 otaqlı mənzillərimiz və həyət evlərimiz var. Mülkiyyət çıxarışla boş torpaq sahələrimiz var. Bir də sənaye rabitə və kənd təsərrüfatı təyinatlı hektarlarla torpaqlarımız var. Gəlin alın. Allah alana da xeyir versin, satana da sağ olun.